Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub videonu like etməyi unutmayın. Əli Əsədov Azərbaycanda karantin rejimi ilə bağlı yeni qərar verdi. Nazirlər Kabineti Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddətinin uzadılması barədə qərar qəbul edib. Sfera xəbər verir ki, bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısını alması məqsədilə Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti 2022-ci il mayın 1-i saat 06:00-a dək uzadılıb. Qeyd edək ki, bu müddət 2022-ci ilin martın 1-də başa çatırdı.